bugün gətirmir də. Bu bayram gündür, sənin günündür. İmin elə mənim günüm deyil, zəhləm gəyir bu bayramdan. Sən sən? Qurban olum, əzab çəkirəm. Sən hər yerin belə olur. Nənə, ged orada işləri bir gör. Nə gizlədir sən orada? Heç nə gizlətmə. İnstagramda tutmuşsan, direkt. Ay bala, narahat olma. Mən səni böyütəcəm. Elyarın atasını böyütmüşəm. Bibisini böyütmüşəm. Altına da böyütmüşəm. Mən bunu da... Yox, bu özü böyüyüb. Firadı. Qoy Qromkiyə danışım. Haradasan? Zəy vuraram sənə, ürəyim. Dodaqları bir dənə uzat. Bu nə idi? Salam əleyküm. Vurun özü zöllüyə. Çao, cadı kişir. Rüyaların rüyası. Dünyanın axırıdır ki. Gör kim ki mənə deyir. Mən yenə də mən. İcazə verin, özümü təqdim edim. I am Jack. I am Jack müəllim. Bizi niyə gətirmişsən bura? Abala, məni çıxartmaq fikriniz yox. Hə, dostlar, gün ortağınız xeyir, hər vaxtınız hörmətli my video izləyiciləri, hər birinizi efirdə salamıyıram. İskəndər artıq sizinlə... Mən efirdə idim artıq. Səhərdən sizinlə bərabər də efirdə, amma... Və anons da etmişdim, hətta. Anons da etmişdi. Anonslar artıq 2 gündür bizdə efirdə gedir və bizim Instagram səhifəmizdə, dünən mən də öz Instagram səhifəmdə şəkil paylaşdım ki, bugün bizim efirimizin qonağı Bayram axşamı filminin... belə deyək də, aktor heyəti tam olmasa da, amma əsaslar, yəni duzlar, ballar hal-hazırda bizdədir, efirdədir və nə suallarınız olacaqsa təbii ki, dostlar, 077-717-89-39 SMS nömrəsində siz SMS göndərə bilib. Və yaxud da Instagram səhifəmiz. Daha doğrusu WhatsApp-la SMS göndərə bilərsiniz. WhatsApp nömrəmiz və Instagram səhifəmiz, Facebook səhifəmiz həmişə sizin üçün aktivdir. 077-717. Yox, Facebook oxudur sizin üçün. Yəni 717-89-99 Instagram səhifəmiz. Səhifəmiz myvideotv.az daxil olursunuz və suallarınızı yazmağa başlayırsınız artıq. Mütləq nə suallarınız olarsa cavab veriləcək sizə. Hə, dostlar, artıq istəyərdim qeyd edim ki, hal-hazırda bizimlə bərabər efirdə hələ də neysə müqayisə edirlər, neysə soruşurlar, neysə danışırlar. Bax, görürsünüz artıq siz efirdə Aksana Rəsulova və Asiya Abdullayeva və İslam Meyrəliyev. Xoş gəlmişsiniz, hər biriniz myvideotv-yə ilk dəfədir ki, yeni studiyamızı İlk qonaqlarımızsınız. Bəli, inşallah ayağımız düşər gəlir. Bu aralarda onu təbrik edəm, xeyirli uğurlu olsun. Təşəkkür, çox sağ olun, minnətdaram. Ayağım gündürdü. Bağlanmasa yaxşı. Yaxşı başladın, İslam. Necəsiniz? Sən mənə keçə belə işə görə deyirsən. Danışanda mikrofona danışın ki, səsiniz efirə gəlir. Hə, necəsiz, nə var, nə yox, keyfin zəfə alınır. Şükür Allah, əla, sizin yanınızda necə olmaq olar, əla başladınız, biz də əla getməliyik. Valla, biz ələ heç nəyik, biz sizin yanınızda yaxşı olmalıyıq, çünki enerjini biz sizdən alırıq. Bəli. Yəni, tam şəhətimizdən alıb, biz də sizdən alırıq da. Nənə, sən adını alırsan, aynənə. Nənə də hamı, ümumi hər kəsdə. Mən hər vaxtı narmanıyam, hər vaxtı, bax, belə şaxam. Baxmayaraq. 80 yaşım var. Ay maşallah. Mən ürəkdə. Yaşı var heç vaxt deməkdə. Mən xoşlamıram gizləməyi. Mən beləyəm də. Maşallah. Maşallah. İşte mərsəsi. Allah can sağlığı versin. Allah can sağlığı versin. Çox sağ ol. Hamımızın yaşı bu qədər. Asiya xanıma Allah can sağlığı versin. İnşallah. Hamımız o yaşa qədər gəlib çatar. My videonu da aparasız o yaşda. İnşallah.
inşallah. Yaxşı. Bayram axşam filmindən biz danışacağıq tam olaraq. Hansı məlumatlar olacaqsa mütləq götürəcəyik. Amma istəyərdim ki, elə bugünkü gündə, bugünkü efirdə sizə olacaq ilk hədiyyələrimizi təqdim edək. Artıq hədiyyələr var. Bəli. Hədiyyələri təqdim edək. Ondan sonra söhbətimiz daha da şirin olsun. Nə gözəl. Bəlkə nə yaxşı verilişdi bu. Bizə dostlarımız Aromaniya Azbax ətirlər göndəriblər. Daha sonra bizə yox, sizə. Bizə 18 dəfə dursun söz olmasın, balı verirlər də ətirlərlə də. Ona görə də mən istəyirdim ki, İskəndər kömək eləsin mənə. Bu səti Aromaniya Az mənə artıq hədiyyələrini eləyib. Eləyibsə mütəmadi olaraq göndərəcəklər sənə mütləq. Çox sağ olsun. İskəndər, onu Aksanaya ötür. Çox sağ olun. Teşekkür. Wow, hətta belə. Bu İslam sənindir qardaş. Sağ olun. Buyur. Çox sağ olun. Çox sağ olun. Aromaniya.az. Teşekkür eləyirik. Bəli. Bu da təbii ki, sizindir. Deməli, məsələ nədir? Bizim dostlarımız Aromaniya məndən xahiş etdi ki, mən öncədən sizdən öyrəndim sevdiyiniz ətirləri. Sadəcə vaxt imkan olmadığından çatdırmırdım deyə ona görə mən xahiş etdim ki, neytral bir, yəni xoşa gələn həm İslam üçün, həm Aksana sənin üçün, həm də ki, nənə sizin üçündür. Baxın, xoşunuza gələrsə bir daha istəyərsiniz, onlar sizin üçün bir daha hədiyyə gəlir. İnşallah təqdimata. Çox sağ olun. Nənə bax elə bu parfumdan istifadə edər. Çox sağ olun. Aksana artıq oxuyur, orada nələri. Ondan sonra artıq oxumur yox. Artıq şəkil çəkir. Onun şəklini çəkərsən biz anonslara gedəndə. Həm bayram axşamı filmi, M Group Production düşündü, daşındı, fikirləşdi və axırda qərara gəldi ki, bomba bir film çəkmək lazımdır. Özdə nəyi var bomba? Nəyi var bomba? Çünki niyə? Son vaxtlar Azərbaycanda artıq nə qədər filmlərə imkan yaradıldı ki, çəkilsin. Doğrudan. Kimdə yaxşı oldu, kimdə yaxşı olmağa çalışdı, kimisə öz publikası var, yəni ancaq bu çərçivədə olan bir publikadır. O, o yönəmdə onlar üçün çalışıblar. Kimlər üçünsə, vəbşi ümumiyyətlə belə deyək, gələn qonaq zaldan çıxanda ya ürəyində, ya da birbaşa dedi ki, mən 2 saat yarımı boş-boşuna itirdim. Bəli, yəni, bu, mən hər halda mütəmadi olaraq biz iştirak edirdik, görürdük. Bəli, olub. Bayram axşamı başlayanda, çəkilişlər gedəndə, çünki səhv etmirəmsə, Baku WS saytı, bizim Orxan qardaşımız, mütəmadi olaraq canlı yayımlar edirdi, çəkiliş meydançasından məlumatlar yayırdı. İnsanları artıq publikanın üzrə cəlb etməyə başladı. Niyə? Çünki yenə də M Group Production və bir komanda Torul Məmmədovun filmi yeri gəlmişkən, Murad Dadaşov baş prodüser və bütün kimlər olacaqsa, hamısı bir-bir çalışacaq, qeyd eləyək. Bu mənim bildiyim bugünə qədər olan bir məlumatdır. Bilmədiyimlərimi siz söyləyəcəksiniz. Necə oldu, dəvət aldınız və digər məqamları? Kimdən başlayaqsa buyurun. Başlayırsan. Başlayaq da. Başla qardaş. M Group Production-ın filmi. Bilirəm ki, inşallah çox uğurlu olacaq. İnşallah. Mənə növbəti dəfə filmdə uğur gətirəcək. Bizim ssenaristimiz var, Fariz Əliyev. Neçə illərdir dostluq, bir yerdə dostluq edirik. Fariz mənə dedi ki, belə bir film çəkilir. M Group Production-da maraqlı bir ssenaridir. Fikrimizdə var ki, baş prodüserin də Murad bəyin də, Toğrul bəyin də fikri var ki, sən orada rol alasın. Hələ Fariz mənə təklif elədi filmi, getdim baxdım ssenariyə. Maraqlı gəldi. Yəni bu cür tipdə filmləri ancaq Hollywoodda görə bilərdik, xarici ölkələrdə də. Yəni hələ bizdə belə bir qrafikanla iş getsin ki, nə aktyoru balacalaşdırsınlar, nə bilim. Belə şeylər görməmişdik, açığı bilmirik, görməmişik. Yəni inanmırdım ki, nəsə uğurlu Allah bilər. Yəni sən özün inanmırdın buna. Hə, inanmırdım. Yəni ssenariyə də baxdım, deyirdim mən yaxşıdır, maraqlıdır, amma bunu eləyə biləcəklər dedi, bu M Group Production deyir, sənin üçün elə belə production deyir. Əlbəttə. Ona görə razılıq verdim, inandım. İndi hərdən də düşünürdüm ki, bəlkə indi qrafikadan mənim indi başımı da indi bədənimi balacalaşdırmaq üçün yəqin xaricdən bir kimsə mütəxəssis dəvət eləyərlər, amma xeyr. Hələ özümüzkilərdən öz Azərbaycanlımız. O işlədilər, uğurlu aldım, az qalıb. İnşallah ayın 15-də inşallah. İnşallah. Nə qədər vaxt çəkdi bax məhz səninlə olan çəkiliş? Mənim əslində çəkilişim çox az çəkdi. Yazıq Aksana əziyyət çəkdi. Bütün günün altında. Çöldə nənə əziyyət çəkdi. Mən özüm kimi bir 5-6 gün olar ki, özüm kimi rolda çəkildim. Qalanı da ki, ancaq mənim başımı çəkdilər xromakeydə, yaşıl pərdə arxasında. Demək olar ki, doğrudan da mən baş rolda idim, başım rolda idi. Başım rolda idi. Ancaq başımı çəkdilər.
axırda əziyyəti mən çəkdim də. Bütün filmə baxa-baxa bir-bir kadrlara baxa-baxa mənim başımı İslam bax başı bu yana döndər, sağa döndər. Bax yuxarı qaldır. Bu sözü dinlə. Mənim işim axırda idi. Axırda. Zülmüm axırda idi mən. Mənə çox maraqlıdır Seyran. Bu məsələ çəkiliş necə baş verirdi? Ancaq başın çəkilirdi və mənə maraqlıdır. Necə yəni bu bir sirri aç da zəhmət olmasa. Mənə çox maraqlıdır. Sirri yenə də söylədi. Xromakeydə olan bir xromakeydə. İndi bu televiziya işçiləri bilir də xromakey nədir. Evdə oturan bilmirlər də çoxsu. Yaşıl pərdədir. Yaşıl pərdə arxasında yaşıl vadalaska nədir o? Boğaz belə. Ondan geyindirdilər, bağladılar buranı. Ancaq başım qalsın belə. Bütün günüm belə qalmışdım. Qrimör gəlir, üzümü düzəldir, saçımı düzəldirlər. Ora bura ancaq belə. Sonra da onu deməli qrafika vasitəsilə deməli kəsilir və sonra qoyulur. Demək olar ki, mən baş rolda deməli İslamın sevgilisi rolunda idim. Amma İslam ümumiyyətlə məni çəkilişdə görmədi. Mən İslam qucaqlarda gəzirdi. Mən çəkilirdim 6 aylıq uşaqlarla qucağımda və yaxud kolyaskada və yaxud hardasa. Yəni sadəcə mən uşağı görürdüm, amma qrafika vasitəsilə artıq İslamın belə bir çıxması başını qoydular ora. O birisi uşağın başının üstündə və belə bir çox mən həmin vaxtı bədənim evdə istirahət edirdi, başım kinoya çəkilirdi. Sizin birgə olan şəkil çox səs-küy aldı. Toy şəkli. Toy şəkli. Bəli. Təbii ki, mən bilirdim ki, bu söhbət nədən gedir deyə, ona görə normal qarşıladım, amma ümumiyyətlə publika... Mən çox pis qarşıladım bunu, həqiqətən də. Yəni, mənə, nəinki, biz necə... Təbii ki, bizim, məsələn, İslamın ailəsində mənim ailəmdə problemlər olmadı, təbii ki, çünki niyə görə insanlar, yaxın dostlarımız hamımız bilir ki, bu filmdən kadrlardır falan. Amma bəzi elə şeylər oldu ki, hətta mənə mesajlar başladı gəlməyə, mənə zənglər başladı gəlmək ki, təbrik eləyirik, Allah xoşbəxt eləsin. Yəni, belə-belə, yəni, ciddi məqamda. Mən oturdum, fikirləşdim ki, yəni, bu dərəcədə, yəni, mən, biziz necə, yəni, mən həqiqətən də şoka düşürəm, içəsində qıvarə bəzi məqamlarda ki, insanlar, bəzi daşı hətta mənim yaxın ətrafımda olan, yaxın da olmasa, yəni ki, tanışlarım zəng eləyəndən sonraki təbrik eləyirik filan bəşməkən, mən artıq onları bloka qoydum ki, yəni siz o qədər məni tanımırsınız ki, yəni neyi təbrik edirsiniz? Bu adam məni qıcıqlandırmağa başladı, başa düşürsünüz, amma deyim ki, sizə çox indiki zamana qədər, bax, bukvalən dünənə qədər bu söhbəti mən eşidirəm. Bəli. Bunun da hardasa səbəbi oldu. Bu yaş belə deyək də sarı pres deyilən bir məqam var. Başladılar yaymağa ki, mən özüm dırnaqarası portallarda gördüm ki, İslam Aksanayla evləndi, gizli evləndi, toy şəkilləri yoxdur, heç kəsi dəvət etmədilər falan beş məkan. Bax belə məqamlar var idi. Özləri evləndi evdə. Bəli. Səhifənin də adı bekar altdan xətt. Bəli, nəsə belə bir şey. Ayka əynində güldü ki. Həmin o bekarlar, izvinite mi, hamısın, yəni, biz siz necə, o yer... Amma, Aksana, həmin o bekarlar da ki, gəşəng PR-a... Anti-PR hardası təbii ki, PR deməkdir, amma inandırım ki, siz, yəni, şəxsən mənə o PR lazım deyil idi, amma indi bəlkə insanlar... Amma mən, kim ki bizim İslamla toyumuzu görmək istəyir, həqiqətən də, o ki, oturub orada mənə təbrik eləyən insanlara, mən üzümü tutub deyirəm ki, əz dostlar, 16 fevraldan gəlin və bizim toyumuzu şahidə olun. Təmiz söhbət. Nənə partdadır. Bəli, maşallah. Yazı var. Elə nənənin adını çəkirlər burada. Nənə birinci dəfədir belə kinoya rast gəlmişəm. Aha. Mənə deyəndə ki, baş rolda mən təəccüb elədim. Yenə necə bunu yemək olar? Bayram axşamı demək çox mən sevindim. Bayram axşamı özü nədir? Sevindirici bir gündür. Sevindirici bir ildir. Bilmirəm, bax, belə bir sevindirici. Ən sevimli, ən yaxşı bir gün elə o tamaşanın, məsələn, muskamiyyədə tamaşanın başqası. Mən çox sevindim. Düzdür, biraz əziyyət çəkdi, çəkməlisən. Hər halda. Belə filmdir ki, kələ çəkməlisən. Nənəni rola dəvət eləyəndə fikirləşirdilər ki, indi yaşlıdır, əziyyət verməyəm. Yəni, hamımızdan enerjiliyik. Düzdür, mən aktrisa deyiləm. Amma aktrisalığı bacarıram. Mən muzikalni adamam, sənətim. Müğənniyəm, rəqqəsiyəm,
Nağara çalıram, qaval çalıram. Axırı buna da gəlirəm. Orkestr. Bəli, insandır. Onda təəccüblənməyidiz. Nənə maşallah, maşallah. Bir dənə breakdans oynayır. Nijni breakdansı bilər mələ. Ola bilər mən Nijni breakdansı. Qazaxıstanlanam, Almata şəhərindəyəm. Orada da ansamblım var, konsert verdim. Gələndə mehman müəllim var. Salam Azərbaycan deyib hər yanı gəzir. Bax o gətirib mənə patçotla qramat verdilər orada. Qazaqlar iş şəklimi də gətirmişəm, qramatımı da. Onlar da məni yola saldılar. Burada var mı şəkil yoxsa evdə saxlamısınız? Mən bilmədim axı. Gələndə gətirərdim. Gələ gətirərdim. Çox təşəkkürlər. Amma məni yəni ki əslində Asiya xanım elə belə insandır. Həqiqətən də sözün böyük mənasında mən inandırım ki sizi mən bu insana bu insan yəni ki biz artıq cavanlar hardasa yorulurduq çəkiliş meydançasında bu insan bizə enerji verirdi. Baxanda inandırım ki siz yəni mən artıq ağzımı bağlayıb otururdum. Səhərə qədər otururduq. Hə. Baxsana dur də, dur çəkilir. Qablukda çəkilən yəni ki biz necə diktaban ayaqqabılarda falan yəni ki maşallah Allah canımı sağ eləsin. Amin inşallah. Allah qoysa siz də belə olarsınız. Çünki mən bir yerdəsiniz. Çəkilişdə yorulanda məsələn enerji verən içkilərə ehtiyac yoxdur. Yəni orada qanadlandırırdı bizi. Yəni yaxşı yeməkdən, içkidən söhbət elədim. Çox mən özüm ilk mən tamaşaçılar yəqin ki indi tam elə bilmirlər. Bilənlər yəni ki bilənlər bilir çünki şəkil paylaşmışdım deyə. Mənim bir xırda da olsa mənim orada bir yəni görüntüm olacaq inşallah filmdə. Yeməklə, içkilə heç vaxt problem yox idi yeri gəlmişkən onu qeyd edeyim. Çünki hər bir şeylə təmin olunur. Ümumiyyətlə, çəkiliş meydançasında hansısa bir çətinlik oldu mu sizdə, yoxsa necə? Çətinlik rast gəlmədi. Bax, mən sizə bir söz deyim də. Deməli, aktyora nə lazımdır çəkiliş meydançasında? Aktyora, deməli, aktyor, aktrisa çəkiliş meydançasına gələndə ən birinci, onu necə? Onu bir aktyor kimi qarşılamaq. İkincisi, deməli... Onu aktyor yerinə qoymalıdırlar. Ay, sağ ol. Onu, deməli, çəkiliş qabağı... Ümumiyyətlə, yeməyi, içməyi, suyu, hamısı yerində olmalıdır ki, insan ancaq hər şeydən, bütün suallardan azad olsun və ancaq öz roluna baxsın, öz xarakterinə baxsın və öz xarakterini oynasın. Əlində ssenari oturub oxumalıdır. Təbii ki, qrimi yerində, flan yerində aktyora daxil ayrı insanlar, məsələn, setdən gələb insanlar öz problemləri falan demək lazım deyil. Yəni ki o çevrədən çıxsın. Və inandırım ki, sizi yeməklə bağlı, yəni ki, çox bolluq idi. Sağ olsun, M Group Production. Həqiqətən də bizi çox yaxşı, necə deyirlər, belə uşaqlar təmin eləyirdilər. Bəli, sağ olsunlar. Mənə elə gəlir ki, partlayış filmi olacaq bayram axşamı, çünki ən böyük massa olan filmdir Azərbaycanda indiyə nə qədər. Mən hələ belə bir ilin yarım içində, baxmayaraq ki, mən də indi haradasa aktyorluğuma başlamışam, 5 filmdə çəkilmişəm, 5 filmdə baş rolda almışam, amma belə bir böyük... Belə bir böyük massa olan filmi mən hələ indiyə nə qədər Azərbaycanda görməmişəm. Əslində istəyərdim onu qeyd edeyim ki, bayaq elə İslamla da söhbət elədik ki, həmin məndə çox balaca bir hissə olsa da, orada tonqaldan tullanma məqamı var idi. Mən söylədim ki, azı bir bəlkə də saymamışdım, bir 60-70 dəfə bəlkə də tullanmışam. Hələ ancaq o bir dənə balaca səhnə. Tonqalı yandırıb söndürürlər. Tonqal sönür, yandırırlar. Sönür, yandırırlar. Niqulaq asda. Bu qrim də axıraq üzümdən, təzədən gəlib doldururlar üzümə, təzədən doldururlar. Nə bilim, indi kimsə orada, əslində orada soğuq deyildi belə, amma yenə də təsəvvürsən, mən tərliyən adam, yəni orqanizm elədir ki, tez tərliyirəm də, bu da isti vurur mənə, əgər bu 2-3 saniyəlik 60-70 dəfə mən atlanmışamsa, indi o demək deyil ki, hamısı çəkilib, amma bəzilərində məşq elədik, bəzilərində baxırdılar ki, necədir, Toğrul bəyin tələbkar olmağı, operatorun, Ralfın tələbkar olmağı, yəni necə tələbkar, yəni bu yaxşı olmalıdır, bu mükəmməl olmalıdır. Bəsində elə də olmalıdır. Ev yoxdur, yola verərik montajda sözü olmamaq şərti ilə bu kadr yenidən çəkilməlidir. Mən bunu evdə danışanda ki, belə-belə biraz belə oldu, amma mən bir söz deyim, İskəndər. Buna baxmayaraq, heç bir həvəsdən heç kim düşmürdü. Lazımsa yenə deyiliyə, lazımsa yenə deyiliyə. Çünki bütün komandanın birinci zarafatçıl, yumor isim mükəmməl olduğuna görə, yəni yorğunluq sözü ümumiyyətlə yaddan çıxırdı. Çünki hər bir növbəti deyiləcək söz insana elə deyilirdi ki, problem deyil, yenə də razıyam buna. Evdə danışandan sonra, yenə də söyləyirəm, Baku WS canlı yayım etdiyindən sonra evdəkilər baxdılar, doğrudan da bir kadrı, neçə dəvə çəkilməsi, onun istədiyini tələb olunması
İndi gör siz nələr əziyyət çəkmisiniz. Həm də mən bilən Seyran, sən çəkilən ərəfə yay ərəfəsi idi. Avqust ayı idi. Mənim yadımdadır. Çünki biz səndən bir tədbirdə olmalıydıq. Mən tək o. Avqustun 14-dən sonra başladı filmin çəkilməsi. Kollektiv çox gözəl. Mən ona görə saçımı kəstirirdim belə gözləyirdim. Bir də ki, bir də mütləq onu vurğulamaq lazımdır ki, filmin uğrunda, yəni ki, bax belə gözəl abu hava olmaq üçün setdə 3 belə insan var ki, hansından ki, onlar aslıdır. Ən birinci insan təbii ki, bizim rejissorumuz Toğrul Məmmədovdur. Bəli. Baxmayaraq ki, ilk işi olaraq ilk işidir, amma çox mükəmməl mənə elə gəlir ki, ötəsindən gəlib. İkinci insan Rauf Qurbanəliyev operator. Onun kadra, rakusda, nə bilim, işıq falan olması təbii ki, filmin gözəl gördüyümüz rənglər olmasıdır. Rauf mükəmməl operatordur. Bəli. Bəli. Və üçüncü, həmən o bu məkanları tapan, həmən o insanları toplayan, həmən o yemək falan hamısını İsmail. İlə İsmail Bağırov təbii ki, bizim icraçı prodüserimiz. Burdan hər üçün, ümumiyyətlə, bütün kollektivin bayram axşamı salamlayırıq burdan. Çox istəyirik, həqiqətən də çox, çox mehriban, drujni, mehriban kollektiv çox, oldu. Çox, həddindən artıq. Mən çox xoşum bir oldu. Bir də onu deyim ki, bizim dördüncü qəhrəmanınız var ki, Cəmil. Hansı ki... Təzə gəlib Türkiyədə. Bəli, bəli, təzə gəlib... Amerikadan. Mən bilən Türkiyədə idi. Yox, Amerikadan gəlib, təzə gəlib deyəndə ki, ona görə bizə qatıla bilmədi. Yox, Amerikadan gəldi Türkiyəyə, Türkiyədən gəldi bura. Dünən gəlib, dünən gəlib Amerikadan. İnşallah ki, onunla da bugünləri görüşəcək axşamüstü. İnşallah. Cəmil də ki, Cəmil əslində müğənnidir, konservatoriyanın tələbəsidir, həm də gözəl bəstəkardır. Cəmil kimi insanlar onu tanıyır. Mənim də nəvəmdir, rolda. Rolda Asiya xalam nəvəsidir. Biraz başdan çıxar. Yaxşı, niyə onu siz böyütmədiniz? Onun atasını böyütdüm axı mən. Onun bibisini böyütdüm. O öz başına böyüyüb də. Ona görə də elə. Onun da yanında bax bu nəvəni gətirdi. Bunu böyütmüşə, böyüdəcəm. Onu əgər böyütsəydi, nəvəsini böyütsəydi. O forma yaxşı olardı. Həmən o Elyarın böyütsəydi, Elyarın məni kimi dostu olmazdı axı. Bəs yaxşı, qoşulmuşdu buna. Belə deyək də, ssenarini tam danışmayaq, amma belə deyək də, hər dəfə treylerə baxanda nədənsə mən tuta bilmirəm ki, səni niyə bu bayramdan zəhlən gedir? Bəli, bax mən də onu deyəcəkdim. Treyler doğrudan da cəlb edir. Cəlb edir, amma yenə də mən tuta bilmirəm ki, niyə sənin bayramdan zəhlən gedir? Çünki... Çünki... Bu uğursuz gəncdir. Hansı işə əl atır, işdə uğur qazana bilmir. Bayramdan dedik nəyində, adı budur. Hə də, bəs onu deyirəm də, uğursuz gəncdir, Aksana. Bayram uğursuz gənc kimdir? Hə, bayramdır da, yəni. Ay, sağ ol. Onu demə. Özümdən danışıram da, bayram mənim. Bayramı danışmır ki. Filmdə adım bayramdır. Bəli, adım bayram. Ay, sağ ol, vot. Arzularınızdan ehtiyatlı olun deyildə, müayət olun deyildə. Arzularınızdan müayət olun. Yəni ki, axırda mənim arzumun ucbatından gəlib düşürəm o hala. Va belə bir şey. Yəni arzulu sən ki, uşaq olasan. Arzuluya, arzuluya gəlir. Əslində arzulamır. Yəni, xəyalından keçir, belə də olur. Yaxşı, hər halda bütün detalları gəlir. Bəli, danış ki, düşün onun dadı düz olur. Ehtiyac olur. Cəmi Cümatan 2 gün qalıb. 2 gün, 2 gün. Mən inanıram ki, mütləq bu filmə çox böyük maraq olacaq. Bir aktyor, bir aktrisalar kimi deyin zəhmət olmasa, hal-hazırdakı bu çəkilən filmlər, biraz bayram axşamından kənara keçir. Hal-hazırdakı çəkilən filmlər nə dərəcdə sizin tam ürəyinizcədir ki, gedib baxırsınız və zövq alırsınız? Yəni, əslində, dost olaraq dəstək olmaq xatirində yox. Düzdür, çünki düzdür. Çəkilən filmlər hamısı, yəni hamı dostdur da, yəni belə baxanda da. Çünki bir gün mən çəkə bilərəm, məsəl üçün, bir gün mən çəkə bilərəm, sabahsı gün İskəndər çəkə bilər, sonra İslam çəkə bilər, Aksana çəkə bilər. Yəni, hamı demək olar ki, bir-birinə yaxın olan bir dostlar ki, bir-birinə dəstək olurlar. Amma indiki bax hal-hazırda özü maşallah sürətlə gedir. Maşallah, burdan da. Axır vaxtlar şəhərə çoxlu kino çəkənlər gəlir. Biz necə? Bu əslində çəkilməyə yaxşıdır. Bəli. Çoxlu çəkilməyə yaxşıdır ki, yəni hər kinodan bir kino inkişaf eləsin. Başlasınlar, məsələn, inkişaf elə yaxşı da olacaq, zəif də olacaq, güclü də olacaq, lap əla da olacaq. Yəni inkişaf eləsin də, axırda bilinəcək ki, kimlər yaxşıdır, yaxşılar sırasında. Hər kinodan bir məna götürürsən, baxırsan, bu necə hərəkət eləyir, bu necə düz deyil. Bəs mən niyə gedirik? Mən niyə kitab oxuyuruq? Niyə ora-bura gedib baxırıq? Məsəl müğənniyə baxıram ki, mən gəndən bilirəm, bu yaxşı oxuyur, pis oxuyur, harada bir tonalist düzdür, harada suluq bir məsəl. Bunları bilirsən. Bəs aktyor da dalıcına hər kinoa gedib oradan bir yaxşı şey seçmək lazımdır ki, görüm orada nətər düz getmədi. Aa, bax, burada olmaz. Mən özüm özümə baxıram,
Mən gerek elimi belə eləməyəydim, belə eləyəydim. Bax belə bir ona görə də o biz hər gün ona getməliyik, hər bir işə baxmalıyıq. Amma mən sizə bir söz deyim ki, 2017-ci ildə çıxan kinokomediyalar mən hər zaman açığını söyləmişəm. Baxmayaraq ki, bəli təbii ki biz getmişik, dostlar kimi dəstək olmuşuq, intervyularımızı vermişik falan. Amma ki əziz dostlar, yəni həqiqətən də mən demək məcburiyyətindəyəm. Mən hələ bilmirəm. İnandırım ki, siz bayram axşamına baxmamışam. İnşallah mən mən də bilmirəm. Güvənirəm ki, yaxşı olacaq, çünki artıq treylerdən çox şey yəni görmək olar və mən o filmin bu havasını gördüyümə görə, yəni ssenarini bildiyimə görə mən deyirəm ki, yaxşı olacaq inşallah. İnşallah. Amma mən indiki 2017-də danışıram, mən gördüyüm komediyalarda mən sizə deyim ki, heç biri məni maraqlandırmayıb, yəni bu qədər. Heç biri yəni məni belə olmamışam mən ki, full komediya, mən güldüm falan, yox. Neçə dənə, 5 dənə komediya çıxıb 2017-də. Heç biri, yəni məsələn 2016-cı ildə hardasa hə, 1-2 dənə komediya vurğulamaq olardı ki, hardasa gülmək falan olardı. Amma 2017-də isə İslam bəkəm sən gülmürsən hardasa, de görüm. Yadında deyil ya. Yəni İntiqam kinonda çəkilmişəm, o da bəli, mənim yadımdadır. Bəli, My Name is İntiqam filmi. Yaxşı filmdir. Özümüş. Yəni baxılan filmlər orada, tutan filmlər var. Birinci hissədə çəkilmişəm. Toy 2-də çəkilmişəm. İkinci hissədə. Baş yox, baş yox. Yox, İntiqamın birinci hissəsində çəkilmişəm. İki, mən birincidə. İkincidə nənə ölüb dedilər, mən xəstə idim. Gizlan Paşta da çəkilib. Gizlin Paç. Gizlin Paç'da bakmamışım. Ha, iki tane nömrüm var orada. Başlayanda. Yani başrolda olmamışım. O da yaxşı tutan film oldu. Yani oldu. Ki kasa getiren film oldu. Gizlin Paç'da yok bakmamışım yalan diyelim. Filmi. Yani My Name is İntiqamdan sonra o filmi çektiler. Yani bakılan filmler var da yani ki bilirsin necə. İndi çekilen gençler başlayacak mı? Ama sende sırf Oğlan Evi 1'de yani bir tutumlu bir obraz. Amma mən sizə bir dənə söz deyim. Yəni çəkilən filmlər arasında, yəni ki ola bilər hansısa filmlər yaxşı kassa veriblər, yaxşı nə bilim baxılıb. Amma özüm çəkildiyimə görə demirəm. Yəni Oğlan Evi filmi onların içində hələ ən yaxşı filmlərdən biri idi. Yəni biri idi, yəni hələ o idi. Yəni Oğlan Evi bir film. Ha, biri mən deyirəm Oğlan Evi bir filmi. Yəni film kimi 2-də sən yox idin axı ona görə. Yox, yox idim. Yəni yox, yox idim deyəndə deyəndə ki 2-1 kimi alınmayıb. Bunu açığı təmiz demək lazımdır. Yəni ki 2016-da, 2016-da Oğlan Evi 1 çox yaxşı film idi. Oğlan Evi 1 deyərdim ki tarix yazdı, tarixə düşdü. Yəni ki o film doğrudan da film kimi filmdir. İndiki gənclər yığılırlar, film çəkirlər çoxsu da. Yəni çoxu çox bu gənclərin çoxsu bu KV-dən gəlibdi yəni. Filmi aparırlar KV-nə. Yəni mənim bir şutkalardan istifadə edirəm. Aha, zarafat. Gülüş. Film məsələn, film başqa bir şeydir. Yəni filmi bilmək lazımdır. Yəni oturub baxırıq da, xarici filmlərə baxırıq, Rusiyanın filmlərinə baxırıq, Türkiyənin filmlərinə baxırıq. Yəni bax bilmək, dramaturgiyanı bax düzdür. Aksana yaxşı vurğuladı. Dramaturgiyanı bilmək lazımdır. Yəni necə olmalıdır film? Yəni KV-nin kimi durum, KV-ndə oynadığı kimi. Məsələn KV-ndə bu lineyka bir söz, xətkeş bir deyilən şey var. 4 nəfərdir yanır. Məsələn uşaqlar siz kimsiniz bu falan filan buna cavab verdi. Dan axırda bu bir dənə zarafatı vurdu. Ha güldü. Həmən elə şeyləri gətirirlər filmə. Filmə. O başqa şeydir, bu başqa şeydir. Məsələ yəni, odur ki, məsələ odur ki, mən biri başa düşürəm ki, KV-ndə biraz tamaşaçının fantaziyası rol oynayır. Necə ki kitab oxumursan, özün fikirləşsən nəyisə. KV-ndə həmçinin elə bir şey. Mən belə başa düşürəm. Çünki nəyə görə? Aktyor danışır. Və sən avtomatik gözünün qabağında hamısı bunu canlandırırsan, hər kəs də özünə görə individual cavab verir. KV-nin elə bir şeydir. KV-ndə məsələn zarafatı başlığın gətirdirsə, axırın belə rus demişkə çotki vurmalısan, dəqiq. Sözü əlavə eləmək olmaz, oynamaq olmaz. Konkret çıxdın sözü deməlisən. Amma bu aktyorluq elə bir şeydir ki, burada gərək onu yaşayasan, oynayasan. Məsələn KV-ndə bu aktyorluğu yaşasan, o deyil. Hə, o başqa şeydir. Hə, o KV-ndə deyil. Bəli. Yəni onunla bunu qarışdırırlar, aləmə qatırlar bir-birinə. Seyran üzr istəyirəm. Aksana vurğuladı ki, bəzi filmlər baxdı, izlədi, amma onu da qeyd etmək lazımdır ki, Aksananın şəxsən özü çəkildiyi filmi mən çox bəyəndim. Keçən il izləmişdim. Elə getdim kinoteatra getdim, oturdum, izlədim və böyük bir zövq aldım doğrudan da. Oturub izlədi ya. Yəni ayaq üstə izləmədim. Yəni doğrudan da axıra kimi yığılmış aktyorlar çəkilmiş film. Şərq arxanı filmi və burdan da vurğulamaq istəyirəm ki, onun artıq indi pirimontajı gedirindi hal-hazırda, çünki YouTube-da hələ çıxmayıb. Aha. Heç bir video falan yoxdur və inşallah ki yayda təkrar gedəcək bütün kinoteatrlarda. İnşallah. Mən yenə gedib izləyəcəm. Çünki doğrudan da böyük bir zövq aldım. Xüsusilə də həm Aksananın rolundan, həm də üzr istəyirəm bir aktyor vardı, onun da çox Ramiz Novruz. O sözsüz. O əlbəttə ki Ramiz Novruz
möhtəşəm oynadı öz rolunu. Və bundan əlavə uşaqlar da çox istedadlıdır. Çox, çox. Mən bir məqamda qeyd edeyim. Zaman adlı qatar filmindən danışacağım. Bəli, bəli. Onu da yanına çıxdı tamamilə. Kənan müəllimin çəkdiyi film. Kənan Musayev vurğulayır. Kənan Musayev, bəli. Bəli. Deməli, biz biraz bu indiki mövzudan keçdik kənara, biraz yerinə qayıdacaq inşallah. Deməli, film başladı. Filmin premyerasıdır. Filmin premyerası mənə bir dəxilsiz bir insan zəng elədi. Qardaş, qurban olum, bomba bir ideyam var efirlə bağlı, gəl görüşək sənə. Deyirəm, kinoya baxıram da, mən premyerada. Yox, qurban olum, gəl indi görüşək. İndi görüşürsə görüşürük, görüşməyəcəksə daya alınmayacaq. İdeyanı satıram başqasına. Valla, həşi qurban olum, havayı da versə deyək ki, onu götürəcəm. Mən də neysə, dedim, şimdi axtarışdayım, axı neysə axtarım. Neysə, dedim, gəlib kinoya sonra baxaram, problem deyil. Durdum, getdim, görüşdüm onlarla. Oturmuşam indi, belə bir pub kimi yerdə, oturublar qulaqsın, biz belə eləyəcəyik, eləyəcəyik, mən də belə baxıram, yox, otur mənə oraya. Deyirəm, yaxşı, indi gedə bilərəm mən. Fikri nədir, deyirəm, fikrimi deyərəm, söyləyərəm. Gəlmişəm, çatmışam, demək olar ki, filmin sonuna yaxın. İskəndər oturub, əlbədəsini al. Özəl, biz harada oturmuşduq, lap yuxarıda. Amfiteatrda. Lap yuxarıda, ya da, yəni, hündürdə. İkinci lojada. Hə, yəni, lap yuxarı çünki yeri gəlmiş, həmin gün biz çalışırdıq, kömək edirdik. Bəli, kömək edirdik. Gələn qonaqları qarşılayırdıq, yəni bir informasiya dəstəyi. İnformasiya dəstəyi zamanında qatar siz edirdik. Həm informasiya dəstəyi idi, həm komanda olaraq çalışırdıq biz. Bəli. Ha, biz dörddən göylə gedirdik, yuxarıda oturduq. Nəysə, o insanlar ki, hansılar ki, biraz belə şey idilər də, yəni belə deyib gülməyin araları çox biz az hallardadır da, yəni xüsusilə də ağlamaqla arası çox az olan bir insan. Gəlmişim görüm, hamı donub. İslam, hamı donub, bab elə. Mən də tuta bilmirəm axı nə söhbətdir, öyrə gəlmişəm belə, ki, necədir vəziyyət? Yəni mənə, gözlə bir dənə, hansı nöqtəni gözləyirlər. Valla yadımda deyil, nə baş verdi oldu, belə deyir. Ana, anacadır, anacadır, anacadır. Bu moment belə deyir, bu nədə, bu nədə, bu nədə. Belə yer tapmırlar, dedim ha, bu neysə, bu neysə. Çox gözəl məqam idi o. Bu neysə. Biz bu projəm şəhər qarşıdan da son səhnədir, çox gözəl bu da. Və bunu da vurgulamaq istəyirəm ki, hələ məhz buradan Kənan Musayeva da salamlayıram təbii ki. Salamlarımız çox gələdi. Və Həmdə xanım Ömərvan salamlayıram. Bəli, bəli. Və sizə də demək istəyirəm ki, tamışa ki, o filmdə inşallah ki, yayda yenə də təkrar çıxacaq. İnşallah. Amma bir hə, buyur. Yaxşıdır, hamısı yaxşıdır filmlər, uğurlar, amma bayram axşamından başqası yalan. Yəni, ayın 16-sından. Amma onu mən istəyirəm ki, bu cür filmlər nə qədər olsa da yenə də bizim, mən düşünürəm ki, xalqın ən çox bəyəndiyi filmlər yenə də komediyadır. Komediyaya daha çox üstünlüyü verirlər. Birisi niyə, bu üzr istəyirəm, şəhərə çıxan insanlar, məsələn, nişanlısına, sevgilisinə, tanış olduğu qızla kinoteatra gedənlər gülməyə gedir. Əhval ruhiyyəsi yaxşı olmağa gedir. Getmir ki, otursun qızla ağlasın, dəsmal çıxarsın, nə bilməyiz, gülüm zülüm. İnandırın ki, gedənlər var idi. Var, o da bizi pessimist adamlar, o qara qabaq adamlar. Onsuz da hər hənin özünə görə bir problemi var. Gidik biraz ağlayaq. Hər hənin özünə görə olsa bir problemi var da. Yəni ki, problemsiz insan yoxdur. Tür filmlərə gedirlər ağlamağa. Əzizim, Əzizim, mən səni sevirəm, mən də səni sevirəm. Gedək ağlayaq. Gedək ağlayaq. Əzizim, boşsan bu gün, hə. Bu gün ağlamağa vaxtım var. Daha necədə, bu Nizamidə qəşəb kinova gedək ağlayaq. Ağlayaq, yox, ağlaşaq. Gedək ağlaşaq. Ay, son. Qız da belə, o gün anama apardım, ağlattım, ey onu. Ona görə gülmək lazım. Məncə də. Özlə yaxşı olsun, pozitiv olmaq lazımdır. Noruz bayramı mən düşünürəm ki, mənim məsəl üçün ən sevdiyim, yeni ildən daha çox ən sevdiyim bayram, yəni Noruz bayramı. Düzdür, yeni ildə biz daha çox pul qazanırıq da belə. Bəli. Amma Novruz bayramında mən mənəvi çox nəsə qazanıram da. Çünki nə bilim, mən yenə də Novruz bayramı hər halda sevinc bir bayramdır da. Və uşaqlıq mənə uşaqlıq çəmənə, sonra küçüllər barışır. Bilirəm, yox, indi barışır. Küçüllər barışı və sair məqamlar o vaxt uşaq olanda mən onları düşünmürdüm. Mənim fikrimdə ancaq gedib taxta yığmaq idi. Yox, hər halda. Papaq atdı. Papaq atdı idi, taxta gətirib yığmaq idi. Məhəllə bəhsə girmək idi. Ən sevimli bir gündür. Bəli. Rusiyada belə bir film var da, S Legim Parımda, düzdür? Və onu ənənəyə çevrilib ki, artıq ki, hər deməli yeni ildə bu film gedir efirə. Yəni bütün kanallarda. Mən inanıram ki, bu bayram axşamı hər ənənəyə çevriləcək və hər il iminlə məsələn birinci çərşənbədə yeni Novruz bayramında gedəcək. İnşallah. İnşallah. Niyə də yox? İnşallah. Əksinə. Belə baxanda bax, biz hərdən yəni daha çox yaşlı nəsil yenə də hər dəfə belə deyək, nümunə olaraq digər köhnə filmləri nümunə olaraq bizə gətirirlər.
Bax o film bax görsən adam baxdıqca yenə baxmaq istəyir. Bəli, bəli. Bu qaynana filmidir. Bu Bəxtiyar filmidir. Bu digər filmlər var ki, hansı ki biz baxırıq. Yəni yaşımız neçə olsa da uşaqlıqdan biz buna baxırıq. Yəni indi bizim valideynlərimiz qızlar atası da pis deyir axı. Orada da var amma bu xaltır rolunda. Maşallah. Maşallah. Hansı filmlərdə varsınızsa onları hamısını mütləq qeyd edirsiniz. 5-6 filmlərdə varam. Yo bildim mən onlardan danışıram sadəcə. Biz indi bu dövrün də gəncləri vaxt gələcək. Yox burada Azərbaycan onların da yaşlı dövrünə bu filmlər çıxacaq. Deyəcək ya bizdə belə filmlər var. Belə filmlər var. Dediyinə bir əvvəl olaraq mən də dedim. Bax bilirsiniz necə indi internetə baxırsan kommentlər yazırlar ki bu nədir? İndiki aktyorlar nə yüngüllük filan filan. Vaxt var idi Allah rəhmət eləsin filan kəs filan kəs filan kəs. A vaxt var idi həmin aktyor filmə çəkilirdi. Gedib baxan yox idi. Qiymət vermirdiz həmin aktyora. İndi də yaşlı aktyorlarımız var. And olsun Allaha duraq olaraq film çəkək kinoteatra verir. 5 dənə bilet satsa mənə nə deyirsən dinə? Düzdür. Hansı ki aktyor olmayan gənc özünü aktyor deyənlər var ki kinoteatr partladır. Bəli, mən tamamilə sənə razıyam. Aktrisa deyə görə ancaq güldürürsüz cəmaatı. Durun, vətənpərvər ruhda bir film çəkin. A, vətənpərvər ruhda çəkirik də. Nə bilim, torpaq uğrunda döyüşən, nə bilim, milli qəhrəmanımız çəkirsən, bir dənə bilet alıb gələn yoxdur. İnsan çıxırsan şəhərə, gənclərdə vətənpərvər ruhu yoxdur. No, hardasa bu yaxşı hal deyil də İslam. Hardasa. Ona görə hələ bir durub danışırlar da belə-belə. Vətənpərvər ruhu bilsən kimlərdədir? Bu yaxınlarda təzə bir dənə. Hansı ki danışmayanlardadır vətənpərvər ruhu. Anons dedilər, "Brat, səndən mən reyting tutacağam, brat." Brat. Yəni brat. Bəli. Bunlardan ancaq. Sən. Bəli. Kim nədən çox danışır, çox vaxt onda o şey. Klaviatura qəhrəmanlarında. Klaviatura qəhrəmanları. Sözsüz. Əslində vətənpərvər ruhlu oğlanlar var ki, nə bilim. Onlar danışmır. Onlar danışmırlar. Onlar sakit kənarda baxırlar ki, buna nə deyəsən. Sadəcə baxırlar. Ona görə nə varsa bu günlərim. Baxın, gülün. Əhvalınız əla olsun. Vətənpərvər ruhda lazım olsa onu da eləyəcək, nə bilim, torpaq uğruna döyüşmək lazım olsa onu da eləyəcək. Sənətimiz nədirsə indi hələ ki ondan məşğuluq. Düzdür. Bəli. Düzdür və İslam düz deyir. Ki çəkilir, bu filmlər də var. Film üstündədir. Amma təəssüf ki onlara nədənsə onlara yenə də gənclərdən söhbət gedirdi, yəni. Onsuz da bu komediya yazanlara, dalcıdan, onlara onsuz da mən necə deyim sizə, fikir vermirəm. Niyə fikir vermirəm? İnsanın öz, məsələn, doğma oturub durduğu adam bir də görsən ki, sənin arxanca danışır. O eləyəndən sonra qırağın sənə dediyi söz adi bir şey olmalıdır. Amma yəni, inanırsan, İslam. Filmə gəlib baxanlar var ki, çıxır qardaşı süper, əla, təbrik eləm sən, keçir belə, bu nə idi, bu kimi o da, ayıbdır deyək. Ağda, yekə, sən, xəcalət çəkdim mən. Baxdım, yanımdakılar durdu, get, güclən oturmuşdum. Belə söhbət eləyənlər var. İndi o, mənim bir sözümü ki, ayam çəkməyəlim. İndi ona da bir söz qoşacaqlar. Qoşacaq, qoşublar da həyatlar. Qoşublar, düz deyirsən nənə. Niyə sən orada demirsən ki, ayam çəkməyəlim, niyə? Çünki onu Rəcəb İbedik desəydi, Türk də o qəbul eləyəcəkdi. Cem Yılmaz desəydi, söyür Cem Yılmaz, öpürəm səni Cem. Söy, gəlmişəm, hamı bu yanımdadır. Söy, biz bax, amma bizimki söyəndə... Deyə bilmirəm də, o roldaydı. Bir işləyici o söhüşdədir axı. O söhüşdür. Ayancay müəllim, bizi niyə getirmişsin? Xosə Bernardo, kusaycım, burdan Xosə Bernardo rol aldı deməli. Deməli, deyir ki, ingilis... ingilis rol aparındır. I am Jack. Yəni, mənim adım Jack'dir. Sadəcə nənə ingilisdir, yəni ki oradakı olan obrazdakı olan nənə Asiya xanım indiki. Orda ingilisin bilmirdi ki I am Jack müəllim. Yəni o barədə yəni inandırım ki hələ mənim səhvəmdə, yəni birbaşa İslamın da ola mənim səhvəmdə elə bir şey səhvəniyyət onu qeyd. Mən bilmirdim ki bu barədə hal-hazırda qızın söhbətləri gedir. Seyran mən artıq İskəndər oluram. Ya mən bunu normal qəbul eləmişəm. Mən normal qəbul elədim. Heç yəni normal da I am Jack müəllim. Yəni ya da ki o insanlar o dərəcədə çəkdir sözünü. Çöldə, bayırda, avtobusda qadına yer verməyən, xanıma hörmət eləməyən, onun bunun anasını, bacısının yanında söyüş söyənlər, qeyrət, namus. Bəli, qəhrəmanlar. Bəli, bəli, bəli. Həmin adam da gedir bilet alır, oturur, baxır. Mən onu deyəcəydim. Elə rəy yazanlar çoxsu elə 16-dan sonra oturacaq. Oturacaq plus. Buna yazın 31 plus. Biz də bilək burada söhbət var, uşaqla getməyə. Şəxsən 31 plus. Şəxsən Allah hamının balasıdır. Mənim də evdə oğlum var. Oğlum indi 6 yaşındadır da. Mən onu aparacağam filmə. Niyə? İndi mən sizə bir söz deyim. Əgər mənim oğlum 6 yaşında, 7 yaşında, lap 10 yaşında o bilsə ki, I am Jack nə deməkdir? Deməli o mənim problemimdir. Mən evdə onunla danışmışam ki, uşaq bilir o nədir. Uşaq kinoya baxıb nə biləcək I am Jack nədir? Bilirsən niyə?
Mən bir söz də deyim. Bizdə söhbət evdə olan tərbiyədən gedir də. Məsəl üçün mənim ailəmdə heç vaxt olmayıb ki, mənim atam ya da mənim əmim, əsas da mənim atam əmmə desin ki, öyrət də necə söyüş söyməyə lazımdır. Söy bir dənə əmini, söy dayını. Olmayıb belə bir şey. Yəni olmayıb, doğrudan da olmayıb. Bizdə də olmayıb. Amma digər, məsəl üçün, digər bir ailələrdə mən görmüşəm. Söy, söy, bu nə söyüşdür? Yaxşı söy. Vur, vur, ya da vur, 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 vur da söy. Əşi, bu nədir ki, vur, vur, onsa da vurur. Elə sözlər var ki, uşaq gəlir evdə öyrədir. Evdə deyir, valideyn qalır ki, bu nə sözdür? Öyrəndim, lüğətmə yazdım. Ona görə də, ona görə də, əziz, əslində bizim efirdə olan izləyicilərə demək ehtiyac yoxdur. Çünki bizim efirimizi dinləyən, izləyən müasir, düşüncəli, şuurlu, səviyyəli, savadlı bir insanlardır. Söz deyəcəm sizə, vallahi olan şeyi deyirəm. Məhləyə düşmüşdüm, bir dostum vardı. Dostum deyəndə ki, qonşumuz idi, məhlə uşağı idi. Yəni gördü, necəsən, nə var, nə yox, uşaqlarla dayanmışdım. Onda biz bir veriliş eləyirdik, çəkirdik, skeçlər idi. Qayıtdı ki, iki adamsınız, məhəllədə mənə deyir uşaqların yanında. Deyirəm, nə olub? Orada deyirsən ki, filan şey, elə də belə bir şey deyil. Sən də ona cavab versən, mən də oturmuşam evdə, mama gündən baxıram. Ay, bir abırçılıq evdə. Deyirəm, sən ümumiyyətlə bu yumordan kimə baxırsan? Normal, məsələn, bizdən də qabaq, qat-qat, neçə illərdir səhnədə olan insanların adını çəkdik, onlara baxıram. Dedim, səni hətta orada ailəlicə də görmüşəm. Baxan konsertlərinə də gedmişsiniz, nə bilim, filmlərinə də baxmışsınız. Deyir ki, hə, onlardan bir misal gətirdim, onların elədiyi zarafatı. O da belə, deyim sizə ki, Rusun sözü olan poşlus deyil. Yəni, poşlu sözü. Sətiraltı sözü. Sətiraltı sözü idi. Dedim ki, bəs bunu bunlar deyəmdə necə qəbul edirsən? Qayıt ki, day, onlar neçə elin sənətkarıdır səndən qalır. Dedim, hə, salam meleykim. O deyəndə sənin evdə ailon qəbul edir, İslam söyəndə qəbul eləmir. Üzə əməli başa söyüşdə deyir. Sətir altı sözlərdir. Aycan. Neçə yaşın var? 30. 30. Maşallah. Səndən soruşan nə ki 60 yaşın var. Onda onda nə deyəcək? Onda qəbul edəcək. Onda qəbul edəcəklər. Təcrübə gedəcəklər. Adam necə cavan qalıb o? Bir söz deyim sizə. Həmin adamlarda Cem Yılmazın kinoteatrlarda verildi stand-up-ı. Orada da ki, açıq-aşkar danışır da bu adam. Onlarda məsələn adi qəbul olunur həmin sözlər. Bizdə amma elə adi qəbul olunmur. Yəni kinoteatrda gedib ailəsinə adına baxırlar, gülürlər. Cem Yılmaz gəlib, super, onun diskini verdi mənə. Gəldim evdə qoydum diski, açan kimi birinci ərə söhüş oldu, biabır oldum, tez bağladım onu. Gəlin belə eləyədi, yox, açıq danışaq. Əslində İslamın dediyi sözdə böyük bir həqiqət var. Həmin insanlar, tək həmin insanlar yox, ümumiyyətlə bu cür düşüncəli insanlar, onda zəhmət olmasa efirdə türk serialları gedəndə, xüsusilə də hal-hazırda efiri darmadağın edən seriallardan biri olan İçəridə filminin ümumiyyətlə baxmasınlar. Bəli, baxmasınlar. Açıq aydın söhüşlə danışır. Baxmasınlar. Çünki mən bir dəfə elə oldu ki, hər halda təəssüf ki, hər iki evdəkilər mən o türk seriallardan asta-asta belə deyə də, çünki evə gələndə mən qadağa qoymuşam iki kanala. Bir türk seriallardı, bir də yemək verilişləridir. Bunları mən evdə özümüşəm. Mən evdə olanda ümumiyyətlə baxılmasın, yəqin ki, hər halda bu çırpaqlara baxa bilirlər. Onlara müsbət təsir edəcək. Mən onu YouTube-da baxdım. Biabırçılıq. Televizorda orada elə getmir. Televizorda pi-pi-pi-pi-pi, o heç. Heç ona YouTube-da konkret, hə? İnternet tı-tı-tı-tı-tı. Yəni, bu cür insanlar evdə onda YouTube-u bağlıyor. Niyə ki, açıq televizorda da verirlər türlər. Yox, çox efirdə baxa bilmir, çatdıra bilmir, açır YouTube-a bilmir. Onda niyə arvadı uşağa baxır? Onda üzdə insana baxıb qiymət vermək olmaz. Üzdə kimisə təhqir eləmək, efirdən kimsə sənə xoş gələ bilməz. Sən onu durub təhqir eləyəsən, ağzıma gələni deyəsən, onu insan kimi tanımırsan. Vicdandır, namusdur, qeyriyyət insanın daxilində olmalıdır. Kimsə üzdən baxıb kiməsə ay bısırığa taxıb qulağına, ara bu kişi deyil. A, sən nə bilirsən, o səndən də 5 betər kişidir, belə qeyriyyətlidir də. Sən onu deyə bilməzsən. Bir sən kimə əcəb eləyir. Valla, filankəs saçını uzatdı. Ara bu... Düz deyirsən. Sən nə evə işimə 2004-də, 2004-də hamı başladı saç uzatmağa. Şəhərin yarısı indirə kimi çolqadadılar. Ondan qabaqda, baxırsan Sovet dövrünə. Mən xoşum gəlir. Qaydaq, məsələn, götürək köhnə şəkilləri atamızın cavanlıq illərinə baxaq. Bəli. Makilər, saç bırdan. Bəli. O vaxtı. Onda durub deyək ki, o vaxtı kişi olmuyor. Biz bilmirlər. Biz hələ ondan da mövzu qalmayıb be. İslam. Bütün dünya inkişaf eləyir. Qabağa gedirik. Bu internetdəkilər hələ qabağa yoxdur. Hələ bunlar. Bu qardaş, bu mən deyim də, bu nədir? Sərt olacaq dediyim söz, amma yenə də olacaq. Bu savadsızlıqdan irəli gələn bir şeydir. Yəni sən bunu bilməlisən. Bilirəm, sadəcə məşqə getməliyəm, məşqə getməliyəm. Bax bu varsa bu varsa, bu varsa. Yəni o bunlar da çoxdur, bunlar da çoxdur. Bilmirəm. Bu
Aksana səs gedir. Aksana burdadır. Aksana barabani. Aksana burada polçides oynuyor. Yəni. Polçides doğrudur. Bu xoşuna gəlib deyən hər halda görə bilərsən ekranda. Bir dənə Aksana. Yumruğunu bayaq da fırladır, fırladır. Sektor priz. Ancaq belə olur da. Hədiyyəni qoyursunuz. Bəli. Bəli. Bu sənə deyəli. Açıq qaydalar. Sektor prizlə barabani və Aksana bu prizi qazandı. Hə, yəni neysə, bunları qoyaq bir kənara. Başa düşdük ki, bayram axşamında yalnız bir neçə məqamlarda belə bir şey var. I'm Jake və bir insanı da mən xatırlamaq istəyirəm. Hansı ki, bir yox, hətta iki insanı. Hansı ki, bizdən də belə biz bir tərəfə indi baş rol gəlmə. Onlar da bizdən bərabər demək olar ki, baş roldadılar. Posterin üstündə olan iki nəfər. Hansı ki, Əkbər Əlizadə və Murad Dadaşov. Hansı ki, ikisi də çox gözəl belə aktyor kimi, yəni mükəmməl. Yəni mən ikisinə də Əkbər ümumiyyətlə tərəf mənim müqavilim idi, nə mənada, yəni o güya ki məni sevirdi və İslamla aramıza rəqabət. Da rəqabət edirdi, pis şeylər elirdi o İslama, padnoşkalar qoyurdu belə. Və Murad Dadaşov orada bir kolleksioner rolunda oy, çox, nə yaxşı oldu. Mükəmməl oynayıb, mənim çox xoşuma gəldi. İnşallah ki, hamı görəcək. Və burada bizim müğənni Müri Yusif də. Elə onu soruşdum ki, şəkildə mənə soruşun. Şəkildə nənə, Müri Yusif də nənə soruşun. Müri Yusifin şəkilini saxlamısınız. Niyə? Onu açıb deməyəyim məncə. Hə? Qoy bir sir qalsın. Elə belə də, yəni. Məncə də sir qalsın. Yəni sir qalsın. Amma yəqin ki, nə isə. Arzudur də, arzu çatır. Amma sir qalsın, qoy sir qalsın. Hə, sir qalsın, sir qalsın. Yaxşı. Aşağıdan sonra deyəcək ki, bu xanım onu sevirmiş ki. Şəkildə niyə nənə Mir Yusifin, daha doğrusu, niyə Mir Yusifin şəkilini əlində saxlayır? Nənə onu gəlib artıq kinoda görəcəksiniz. 16-sına görərsiniz. Bəli, bəli. İnşallah. Mən istəyirdim ki, bir daha treyleri təqdim edeyim tamaşaçılara. Ondan sonra təzədən yenə də söhbətimizə qayıdarıq inşallah. Allah. Novruz uşaqlıq sevinci, ləziz təamların xoş ətridir, dostluqların başlanğıcıdır, sevginin ocağıdır. Bahar təravətli bu bayram, doğmaların əhatəsində mehribanlıq təntənəsidir. Ətüpürüm belə bayrama. Vay! Bu balaca cıbbalı kimdi? Hazıram! Ben bu işin bileniyim de. Mənimki bugün getirmir de. Bu bayram gündü, senin günündü. İminin elə mənim günüm deyil. Zəhləm gelir bu bayramdan. Qurban olum, əzab çəkirəm. Sən hər yerin belə olur. Nənə, ged, orada işlər bir. Nə gizlədir sən orada? Heç nə gizlətmə. İnstagramda tutmuşsan, direkt. Ay bala, narahat olma. Mən səni böyüdəcəm. Elyarın atasını böyütmüşəm. Bibisini böyütmüşəm. Altına da böyütmüşəm. Mən bunu da... Yox, bu özü böyüyüb. Firadı. Qoy Qromkiyə danışım. Haradasan? Zəy vuraram sənə, ürəyim. Dodaqları bir dənə uzad. Bu nə idi? Salam əleyküm. Vurna söz ölüyə. Çao, cadı kişin. Rüyaların rüyası. Dünyanın axırıdır ki. Gör kim ki mənə deyir. Mən yenə də mən. İcazə verin, özümü təqdim edim. I am Jack. I am Jack müəllim. Bizi niyə gətirmişsən bura? Ah! Ah!
Avala məni çıxartmaq fikriniz yoxdur. Avala deyim, məni çıxartmaq fikriniz yoxdur. Bayaq sual verdim ki, nənə, bilirdin ki, ümumiyyətlə, direkt nədir? Direktə? Nə bilim, sinariyə yazıbmışdılar. Yazmışdılar, yaxşı, yekunlaşaq artıq. Yekunlaşaq və əziz dostlar, bir daha istəyərdim... Qeyd edim ki, Bayram Axşamı filminin əsas aktyorları hal-hazırda bizim efirimizdə qonaqdılar və bilmirəm, indi çox məlumat çatdırmaq da olmazdı əslində. Çünki gərək, hətta qala gecədən sonra da yəni, mən dəvət etsəydim, mən istəməzdim ki, bütün detalları danışsınlar, söyləsinlər. Çünki onun dadı, ləzzəti artıq olmayacaqdı və yaxşısı odur ki, siz, yaxşısı odur ki, siz mütləq vaxt tapasız, gedəsiz kinoteatrlarda baxasız özü. Hal-hazırdakı da vəziyyət çox gözəldir. Bomba kinoteatrlar var. Şərait əladır, hər şey superdir. Gedin mütləq. Bəli, gedin mütləq. Azərbaycan kinoteatrımız açıldı. Bəli. Necə? Azərbaycan kinoteatrımız. Bəli, Cinema Plus, Cinema Plus hal-hazırda. Allah uğurlu versin kinomuzu. Uğurlu. İnşallah. O da ona görə uğurlu da olacaq. İskan məni çağırmaq istəyirəm bura. Gəl bura. Gəl bura, gəl bura. İskan, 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 gəl. Bəli, bəli. Mən. Ver də o bir iki dənə bizim kadrlarımız çəksin. Fotoqrafımız var, daha doğrusu fotoaparatımız var idi dostlar, fotoqrafımız yox idi. Sənin başını çıxır da bizim bir iki dənə şəkillərimiz çək, Ayska. Hə. Deyir ki, gətirim öz aparatımı çək. Amma tez gəl, vaxtımız çox hazır, gedir, efiri yekunlaşdırırıq onsuz da. Yekunda izləyicilərə, tamaşaçılara deyəcək sözünüz, təklifiniz, nə bilim, istəyiniz, sualınız. Çağırışınız. Bəli. Bəli. Tamaşaçılara demək istəyirəm ki, Allah sizə can sağlığı versin. Yəni siz olmasanız biz kimisin çıxış eləyirik, kimisin oynayırıq səhnədə, filmdə. Yəni sizlər üçün. İnşallah Allahın köməyi ilə. Yəni həmişə pozitiv olsunlar. Heç bir problemləri olmasın inşallah. Yəni həmişə deyib gülsünlər. Yəni hər şeyin bəzilərinə deyirəm ki, hər şeyin yerini bilsinlər də. Yəni kim nəsə xoşun gəlmirsə, onun durub sənətinlə özünü qatmaq olmaz. Yəni onu təhqir eləmək olmaz. Hərə özünə görə bir şəxsiyyətdir. Yəni istəyir sürücü olsun, istəyir nə bilim malyar olsun, necə deyim, usta olsun. Yəni fərqi yoxdur. Kim olursan ol, yəni şəxsiyyət olmalısan. Heç kim heç kimi təhqir eləməyə haqqı yoxdur. Yəni ki, inşallah bundan da yaxşı filmlərimiz olacaq. İnşallah. Üzərimizdə işləyəcək, bundan da yaxşı filmlər. Yəni təzə ilə başladı da film. Düşdü, inkişaf elədi, gündəmə gəldi. Yəni kinoteatrlarda açılır günü gündən. İnşallah bundan da yaxşı filmlər üzərində işləyəcəyik. Sizin qabağınıza, qarşınıza gələcəyik. Siz İnşallah. Də pul verib bilet alanda, yəni peşman olmayacaqsınız. Biləcəksiniz ki, səviyyəli bir filmə gəlib baxırsınız. İnşallah. İnşallah, çalışacağız. Yəni, insan bu gurur hissini duyur. Çünki Azərbaycanda son zamanlar bax ardı-bardı çəkilən gözəl filmlər və nəticədə bir partlayış gəlir. Bayram axşamı gəlir inşallah. Bax Aksana çox gözəl vurğuladı. Mən istəyərdim ki, oradan da bu bir ənənəyə keçsin və hər il Novruz bayramı ərəfəsində biz bu filmi izləyək və zövq alaq. İnşallah. O vəbşi bomba olar da. O bizə də var. İnşallah da belə olacaq. İnşallah. Aksana buyur, deyəcək sözün varsa yəqin ki. Deyəcək sözüm odur ki, tamaşaçılara dediyim kimi yenə də hər zaman pozitiv olun, hər zaman gülər üzlü olun, hər zaman sevin, sevilin və inşallah ki, bu düşünürəm ki, əminəm ki, Bayram Axşamı filmi sizin ürəyinizdə hardasa bir yer alacaq və Seyran dediyi kimi bu film artıq həmən o xatırladığımız filmlərə sırasına keçəcək inşallah. İnşallah, inşallah, inşallah. Azərbaycanın bəzi bölgələri var ki, orada gedəcək inşallah, imza günümüz olacaq. Bəli, yeri gəlmişkən bilir Gəncə. Hansı? Gəncə? Gəncə, Lənkəran. Lənkəran. İnşallah gözləsinlər. Gəlirik. Mən də arzulayıram ki, Allah bu uğurumuzu uğurlu eləsin. Və Qazaxstanda da eləsinlər sizi. Düzdür? Müraciət edin. Gəlin, görün, baxın, gülün. İnşallah. Özür dilerim, yaxşı film. Yəqin ki, bunun ikinci hissəsi çəkilib-çəkilməməyə barədə hələ bir xəbər yoxdur. Hələ bilmir ki. Hələ o barədə söhbət getmir. Amma bir məqam da var da. Birinci tutandan sonra ikinci tutmadısa, birinci dərə bir ki, biraz qalı öz-özündən müqayisə edirsən. İkinci onunla da yaxşı olacaq. İnşallah. Amma elə bir dənə... O putniyik necə olmamalıdır? Bir dənə olsun, amma jırn olsun, bomba olsun inşallah. Təşəkkür edirəm sizə. Biz də təşəkkür edirəm. Ona görə yox ki, bugün bizim efirimizdə qonaq oldunuz. Ona görə ki, siz hal-hazırda filmləri, yaxşı filmləri
gözləyən, yaxşı Bəli. Filmləri səbirliklə gedib filmlərə baxan insanları sevindirirsiniz. Bir bu yaxınlar, müsəlmanın bu yaxınları, yəni söhbət keçən ildən gedir. Murad Dadaşovun efirində qonaq idim, canlı yayımda söhbət maşın şovundan gedir. Mən əskərlikdən gəlmişdim, məzuniyyətdən. İskəndər əskərlikdən gəlmişdi və elə oldu ki, Murad bəy sağ olsun söz istədi məndən ki, bilirsən də fikrimi söylə. İlk deyəcəyim söz ona bilsin nə oldu. Mən təşəkkür edirəm sizə ki, gözü ac olan və yaxşı veriliş həsrətində qalan insanları siz sevindirirsiniz. Və yenə də bu imzaya yenə də M Group Production, Murad Dadaşov, Toğrul Məmmənov və ümumi bax bu komanda yenə də bu addımı attı və yenə də bax bu komandaya mən öz dərin minnətdarlığımızı dərin minnətdarlığımı bildirirəm şəxsən öz adımdan. Çünki artıq mənim də ailəm, mənim kimi düşünən, mənim kimi dünya görüşü insanlar gedib istədiyimiz filmi izləyəcək. Tamamilə razıyam, bəli. Yəni, mən bayaq qeyd etdim ki, əvvəldə də buna qeyd etdim ki, hər bir filmin öz izləyicisi var. Amma elə filmlər var ki, onlar sırf çərçivədədirlər. Yəni, mən o insanlardan deyiləm ki, sırf çərçivədə olan bir filmlərə gedin, baxın. Bir sözlə deyim, hətta Instagramda mənə yazanlar da olur Türkiyədən. Türk vətəndaşları da yazır ki, sizin film bizdə göstəriləcək, deyirəm, yox da bu ancaq Azərbaycandadır. Bəs internetə nə vaxt olacaq da, nə vaxt çıxacaq, biz ona baxaq, izləyək, seyir. İzləyənlər var yəni. Hə, izləyənlər var, hələ çox yazırlar mənə. Hətta bir neçə dənə türk var şəhərdədir, indi də yazırlar ki, bizə bu nə vaxt biz gedək baxaq. Yəni, türklər də izləyirlər artıq. Nə gözəl. Biz yekunlaşmalıydıq, amma İskəndərin yazdığı. Tamamilə unutmuşuq ki, WhatsApp-dan yazı var. Salam Seyran və İskəndər bəy, qonaqlarınızı da salamlayıram. Xoş gəliblər studiyaya. Nənəni də öpürəm. Gözəl aktyorluq edir. çox var, çox. Həm təbriklər var, çünki bugün həm radio günüdür. Bizi təbrik edirlər. Salam istəyir, təbrik edirik. Aha, çoxdur, dastanlar çoxdur. Seyran, mən istərdim ki, əsasları oxuyum. İnşallah arzu edirəm bayram axşamı 2 və s. çəkərsiz. İslam mənim çox sevdiyim aktyordur. Onun uğurlarına çox sevinirəm. Seyran və İskəndər, təşəkkür edirəm sizə hər bir fəaliyyətinizə görə. Nənəyə isə Allah ömür can sağlığı versin. Amin inşallah. Hamınız ondan pozitiv əhval ruhiyyə alaq. Öpürəm. Haqlı insanlar çoxdur, heç nə fikir verməyin, süpürsünüz. Əsas 90% düşünürəm mənim kimi səbirsizliklə 16 martı gözləyir inşallah. Fevral martı nədir? İkinimisi də mənim yaşımdır. Yox, bu tamaşaçı 16 martı gəyib baxmaq istəyir, yəqin gələcək. Yəqin 16-sını gələcək. Martın 20-si də mənim yaşımdır. Haycan, necə? Martın 20-si də mənim gübləyimdir. Nə gözəl. Biz sizindən təbrik eləyək də, öz adınızdan, komanda adından. Hə, deyək. Selamınızı radio bayram nasibəti ilə təbrik edirəm. Sənin də bu filmdə çəkilməyimdə çox sevindim. Səni, Aksananı, sevgilisini təbrik edirəm. Nənəni də əllərindən öpürəm. Öpürəm bu filmi, səbirsizliklə gözləyirəm. Daim izləyiciniz İradə xanım, Seyran. Nənə necə də pozitivdir. Ya artıq bu İslamla Aksananın bu şəklinə artıq burada bir nöqtə qoyuldu. Bildi ki, bu yenə də filmdə olan bu doğrudan da sevgilidirlər, yəni ki, əl çəkin. Bildi ki, təbii ki, bu yenə də İslam, sən belə deyəndə Allah qolar. Aksana ki, izlətmə, açıq aydın da. Sən adı niyə aldadırsan? Instagramdan da var rəylər. Zeynəb yazır. Hər vaxtınız xeyir olsun. Qonaqlarınızı da salamlayıram. Çinarə yazır. Salamlayıram qonaqlarınızı. Uğurlarınız bol olsun. Üliyə yazır. Hamıya salam. Xüsusilə Aksana xanıma, Asiya xanıma və İslama uğur olsun. Və Fərəh Quliyeva. Fərəh Quliyeva yazır. Salam hörmətli VJ-lər və hörmətli qonaqlar. Uğurlu uğurlar arzu edirəm hörmətli Asiya nənəmizə, istedadlı və gözəl Aksana xanıma, eyni zamanda da hörmət etdiyim İslam bəyə. Filmin anonsu möhtəşəmdir. İnşallah mən də böyük məmnuniyyətlə gedib baxacağam. İstedadı alqışlamaq lazımdır və bundan danışmaq lazımdır. Mən anonsa baxıb gülürəm, pozitiv enerji alıram. Müzakirələrə də çox gözəl və müzakirələr də çox gözəl və anlamlıdır. Dəstəyinizə dəstəkləyirik sizi. Sağ olun. Hər halda anonslar artıq kinozallarda yayımlananda, digər kinoya baxmağa gələn insanlar əgər bunu söyləyirlərsə, eta prosto bomba. Yəni rus dilində. Deməli, bu həqiqətən də Azərbaycanca tərcümə etsək, həqiqətən də bomba bir partlayış olacaq inşallah. Həm də tamaşaçılarımıza bir məsləhətimiz var. Hal-hazırda baxın elə internetə girib fərq etmir hansı sinema şəbəkələrindən siz gedəcəksiniz. İndidən bron edin, çünki tapılmayacaq yer. Mən bunu əminliklə bilirəm. Həmişə bax, mən görmüşəm ki, möhtəşəm bir film gəlir, Azərbaycan istehsalı bir film və cəmaət belə cərgədə durub bilet alır. Mən istəyirəm ki,
o boy da cərgə olsun ki, yəni eskalatordan başlasın birinci mərtəbədən. İnşallah, inşallah da belə olacaq. Bir daha təşəkkür edirəm, çox sağ olun, minnətdaram. Siz sağ olun, var olun. Minnətdaram. Yazıldı ki, İslamı çox istəyirəm, çox səmimi insandır. Bəli. Yəni burdan da görürəm, burada İslam istəyirəm. Uğurları bol olsun. Dostlar, sağollaşın sizinlə, bax o kameralar hazırda bizə çəkir, yuxarıda. Sən hara baxsan, qardaş? Mən kameraya baxım. Yox, qar. Bəli, əziz dostlar, bayram axşamı 16 fevraldan izləyin mütləq. Bəli, yenə də anons gedir bayram axşamının və artıq İskəndər sağollaşır. Mən sağollaşıram, əziz dostlar. İnşallah sabah yenidən səhər efirində görüşürüz. Bəli, inşallah, mən isə inşallah bir neçə dəqiqə sonra yenə də efirdə olacam, inşallah. Bəli. Noruz bayramı. Noruz uşaqlıq sevinci. Ləziz təamların xoş ətridir. Dostluqların başlanğıcıdır. Sevgimin